Mən Qədirzadənin təqdimatında xəbər vaxtıdır. Axşamınız xeyir olsun. Yeni münasibəti ilə fəaliyyət göstərəcək Şaxta Baba və Qar Qız cütlüyünün sifariş qiymətləri müəyyənləşib. Bu barədə Bakı Şəhər İcra Hakimiyyətinin Xidmət və Ticarət Departamentindən məlumat verilib. Məlumatda bildirilib ki, Şaxta Baba və Qar Qız kimi fəaliyyət göstərmək üçün qiymətlər keçən ilkindən fərqlənmir. Şaxta Baba və Qar Qız icazəsi almaq üçün rüsum 60 manatdır. Bu rüsumu ödəyən cütlük Bakıda fəaliyyət göstərə bilər. 2017-ci ildə də həmin qiyməti idi, dəyişiklik yoxdur. Departamentdən bildiriblər ki, hələlik Şaxta Baba və Qar Qız olmaq üçün quruma müraciət olunmayıb. Şaxta Baba və Qar Qız cütlüklərinin fəaliyyətinə dekabrın 25-dən icazə veriləcək. Cütlük 2019-cu il yanvarın 15-nədək fəaliyyət göstərəcək. Maşın şouunun daha bir buraxılışı yayımlanıb. 14 iştirakçının olduğu şouda bugün səs verməyə aktrisa Nərgiz Əliyeva çıxıb. O, səs toplayacağı təqdirdə oyundan şairə Nazlı Səfərlinin çıxaracağını deyib. Proqramın sonunda 45,90% səs toplayan aktrisa özü verilişdən getməli olur. O, təəssüflənmədiyini və övladının yanına getdiyini bildirib. Qeyd edək ki, hazırda şouda mübarizəni şairə Nazlı Səfərli, Səmra Rəhimli, Samir Cavadzadə, Dilarə Kəzimova, reper Ramin Nabran, aparıcılar Ranar Musayev, Jose Bernardo, aktrisalar Xəyalə Quliyeva, Aydan Axunzadə, aktyorlar Allahverdi Yolçuyev, Sərxan Kərəmoğlu, blogerlər Mənsur Şərifov, Talih Üstəyov davam edir. Dövlət başçısının Azərbaycan səhiyyə sahəsinə xüsusi diqqət ayırdığı ötən bir gündə daha müşahidə olundu və bu çox müsbət haldır. Bu sözləri Millət Vəkili Fazil Mustafa deyib. Bu sözləri Prezident İlham Əliyevin Bakıda Elmi Tədqiqat Tibbi Bərpa İnstitutunun açılış mərasimindəki nitqini şərh edən Millət Vəkili Fazil Mustafa deyib. Millət Vəkili bildirib ki, Prezidentin sözü gedən çıxışı səhiyyə sahəsində ciddi islahatların aparılacağından xəbər verir. Səhiyyə Azərbaycan üçün olduqca vacib sahədir və son zamanlar dövlət başçısının Azərbaycanda bu sahəyə xüsusi diqqət ayırması müsbət haldır. Bu sözü gedən istiqamətdə islahatların dərinləşəcəyinə işarədir. Millət Vəkili Azərbaycanın əksər şəhər və rayonlarında müasir standartlara cavab verən tibb müəssisələrinin fəaliyyətini də müsbət qiymətləndirib. Son 15 ildə ölkədə 650-yə yaxın tibb müəssisəsi tikilib ki, bu da olduqca mühüm göstəricidir. Paralel olaraq, yaxın illərdə bütün mərkəzi şəhər və rayon xəstəxanalarının tikintisi və əsaslı təmiri prosesinin başa çatması gözlənir. Mustafa onu da qeyd edib ki, gələcəkdə səhiyyə sahəsində mütəxəssislər yetişməsi istiqamətində səylərin artırılacağı hədəflənir. Azərbaycanda tibb sahəsində müasir dövrün tələblərinə cavab verən kadr hazırlığı potensialının artırılmasına ehtiyac var. Xüsusilə də tibb təhsilinin inkişaf istiqamətində obyektiv bir yol izlənməlidir. Əziz izləyicilər, bizə dəstək olmaq üçün videomuzu bəyənib kanalımıza abunə olmağı sizdən xahiş edirik. Avtomobillərə qeydiyyat şəhadətnaməsinin verilməsi üçün müəyyənləşdirən yeni dövlət rüsumu qüvvəyə minib. Daxili İşlər Nazirliyinin kollegiyası bununla əlaqədar nəqliyyat vasitələrinin dövlət qeydiyyatına alınması üçün müraciətinin və sənədlərin qəbulu üzrə inzibati reqlamentlə müvafiq dəyişikliyi. Dəyişikliyə əsasən, dekabrın 15-dən avtonəqliyyat və motonəqliyyat qeydiyyat şəhadətnaməsinin verilməsi üçün artıq 17 manat deyil, 25 manat məbləğində dövlət rüsumu ödənilməlidir. Qeyd edək ki, 29 iyun 2018-ci ildə dövlət rüsumu haqqında qanunda dəyişiklik edilib, avtonəqliyyat və motonəqliyyat vasitələri üçün qeydiyyat şəhadətnaməsinin verilməsinə görə dövlət rüsumunun məbləği 17 manatdan 25 manata qaldı. Müsavatçı Əbülfəz Sadıqovun apellyasiya işinə baxılıb. Bununla əlaqədar mən baş prokurorun müavini Rüstəm Usubova şikayət etmişəm onun qərarından. Bu günə qədər hələ Rüstəm Usubov tərəfindən mənim şikayətimə cavab verilməyib. Eyni zamanda məndə olan məlumata görə bunlar digər təqsirləndirilən şəxs Kamran Abbasovdan, Bangim ikisindən ərizə alıblar ki, deyə mən istintak tədbiri qanunundan ona qanunsuz təzyiq göstərmişəm. Yəni, burada hüquq pozuntusu kifayət qədər ciddidir. Həm iş materialları ilə tanış olun, sənədləri vermək istəyirlər. Çünki orada cinayətçi materiallarındakı sübutlarda kifayət qədər əsaslar var ki, Əbülfəz Sadıqovun təqsirsizliyini sübut etsin. Həmin materialları verməkdən imkin eləyirlər. Nəzarət edici prosal rəhbərliyi həyata keçirən prokurora da verdiyimiz şikayətə bu günə qədər cavab yoxdur. Hansı halbuki cinayət prosal qanunvericiliyin tələbinə görə deməli 2 sutka ərzində, 48 saat ərzində bizim vəsadətə cavab verilməli idi. Bu günə qədər biz o vəsadətə cavabı ala bilmirik. Yəni qanunvericilikdə
olan bu pozuntunun aradan kaldırılması için indi ben baş prokurora da şikayet edeceğim. Bugün artık Osman Mehmetov'dan, Ersin Cümehmet'den birimiz durup birimiz müdahale edildi. Həmin vəsadətə cavab alınmasını xahiş elədim. Dedi ki, bugünə qədər bizə də daxil olmayıdır. Mən xahiş elədim ki, Respublika Baş Prokurorluğuna müraciət etsinlər və vəsadətin cavabı bizə verilsin. TV8-ə müraciət edən daha bir vətəndaş həkim səhnəkarlığından şikayət edib. Daha ətraflı növbət materialımızdan. Deməli, mən Hüseynov, Bənav Hüseynovlu, Beyləqan rayonunun Əhmədli kəndində 1961-ci ildə anadan olmuşam. Xəstəliyimlə bağlı, deməli, yanvar ayının 23-də getmişəm. Mərkəzi klinikaya Niyaməddin doktorun yanına bir tanışdıqla. Niyaməddin doktor mənə bildirib ki, sənin orqanında şişlər var, bu xərçəngin əlamətidir və bədənində 4-cü dərəcəli sirroz var. Belə əməliyyatların 1-2-sinin, 3-ünün iştirakçısı olmuşam və bu əməliyyatları mən eləməmişəm. Burada Medistail Hospitalda profesör qardaşqam var. Bu qardaşqam gedib onunla söhbət edirsiniz və mən özüm söhbət edib sizə deyəcəm. Söhbət edin mənə deyib 11 min sizdən pul istəyir və 11 mini düzəldib getmişəm bunun yanına. Bu adam mənə deyibdi ki, məndən başqa bu cərrahi əməliyyatın Bakı şəhərində aparan yoxdur. Sənin əməliyyatını özüm eləyəcəm. Sənə 100% zəmanət verirəm və 11 min səndən pul alacaq. Mən 11 mini vermişəm baba bu qardaşlara. 2 dəfə üstümdə səriştəsiz əməliyyat edib. Əməliyyatdan sonra, deməli, mən götürüb bu səriştəsiz əməliyyatdan sonra ərzi ilə rəsmi qaydada müraciət eləmişim. Ərzi ilə müraciət elədikdən sonra ekspertiziyadan keçmişəm, keçirdiriblər məni. O da bir çətinliklə, zülümlə və ekspertin rəyi alındıqdan sonra Nərmanov rayon prokurorluğunda 314-cü maddənin birinci hissəsi ilə cinayət işi başlanılıb Nərmanov rayon prokurorluğunda. Bu gün isə mənə baş prokurorluğun istintaqa nəzarət idarəsinin rəis müavini Adil Vəliyev yazır ki, İstintaqın ilkin mərhələsində təqsirləndirilən şəxs qismində cəlb elinməli olan şəxs müəyyən edilmədiyində istintaqın icraatı 53-1-1 maddəsi ilə dayandırır. Cənab prokuror, mən pulu vermişəm bu adama. Mənim əməliyyatımı bu adam boynuna çəkib. Nə təhər ola bilir ki, bu adam bir saatin müddətinə Türkiyədən Türkiyə bura gətizdirə bilir? Bu boyda Azərbaycan devlətinin inzibati hüquq mühafizə orqanları Türkü Bakıya gətirə bilmir. Birinci məsələ, ikinci məsələ mənim Türkünə iş bıralı verim yoxdur. Çünki mən Türkə pul verməmişəm. Dörünə mən danışmamışam. Dör mənim əməliyyatımı boynuna çəkməyib. Mənim əməliyyatımı da boynuna çəkən, mənim pulumu da alan, məni faizə salan da, üstümdə 2 dəfə səriştəsiz əməliyyat aparan da, de baba bu insandır. Və Niyaməddin Əliyevdir. Sizdən artıq dərəcədə xahiş edirəm. Qərar qəbul edərkən, ədalətli qərar qəbul edəsiniz. Xəbərlər proqramımızın sonuna gəldik. Bizi izləməkdə davam edin.